Azərbaycan diasporasının hazırki fəaliyyətini necə dəyərləndirirsiniz? Və bildiyiniz kimi Interaz kanalı Azərbaycanın Moskvada yayımlanan və Azərbaycanın milli maraqlarını təmsil edən, o strategiyanı yürüdən televiziya kimi fəaliyyət göstərir. Bununla bağlı sizin düşüncələriniz maraqlılardır. Bilirsiniz ki, diaspora siyasəti bizdə artıq ardasa 15 ilə yaxındır şəhayətə keçirilir. Ümummilli liderimiz Heydər Əliyev hakimiyyətə gəldiyi gündən Azərbaycanın dövlət orqanları qarşısında, o cümlədən dövlət siyasəti qarşısında dünya azərbaycanlılarını birləşdirmək, onları Azərbaycanla bağlamaq, onların sosial-iqtisadi problemlərinin həllini Azərbaycan dövlətini, Azərbaycanın beynəlxalq problemlərinin həllinə dünya azərbaycanlılarını cəlb etmək siyasətini, taktikasını, strategiyasını ortaya qoyubdur. Və o vaxtdan bu günə qədər də biz dünya azərbaycanlılarını bir tərəfdən Azərbaycanla əlaqələrini, digər tərəfdən bir-biri ilə əlaqələrini qurmaq, möhkəmlətmək istiqamətində addımlar atırıq. Bu istiqamətdə artıq bilirsiniz ki, Azərbaycanda dövlət siyasəti formalaşıbdır, xüsusi komitə yaradılıbdır, dünya Azərbaycanların birləşdirilməsi və diaspora siyasəti ilə bağlı qanun qəbul olunubdur, Azərbaycanın dövlət və qeyri-hökumət təşkilatları bu işə cəlb olunubdur, mətbuat orqanları bu sahədə iştirak edir. Əlbəttə, İnteraz televiziyası Moskvada yayımlanan və ümumiyyətlə, dünya azərbaycanlılarının seyr etdiyi, baxdığı bir televiziyadır. Bu televiziyanı mən də izləyirəm və diaspora siyasəti bu televiziyanın fəaliyyətində mühüm bir istiqamət təşkil edir. Ona görə də düşünürəm ki, Azərbaycan dövlətinin yürütdüyü diaspora siyasətinə müvafiq olaraq İnteraz televiziyası da bu sahəyə öz xidmətlərini göstərir, öz töhfələrini verir. Əlbəttə, biz çalışmalıyıq ki, diasporanın tədbirlərinə, nəinki Azərbaycanın bugünkü milli televiziyalarını, o cümlədən Azərbaycan diasporasına aid olan kütləvi informasiya vasitələrini, televiziyaları, radioları, mətbuat orqanları cəlb eləyək, onların vasitəsilə onların fəaliyyət göstərdiyi ərazilərdə, məkanlarda diaspora siyasətini təbliğ eləyək. Hesab edirəm ki, bu məsələ daim diqqət mərkəzində olmalıdır. Cənab Prezident də bunu xüsusilə vurğuladı. Azərbaycan artıq regional bir mərkəz olaraq dünya ictimaiyyətində diqqət mərkəzindədir. Azərbaycanın iqtisadi, siyasi gücü artdıqca, təbii ki, bu yüzdən Azərbaycanı tanıtmaq baxımından da istifadə etmək lazımdır. Azərbaycanın problemlərini dünya səviyyəsində qaldırmaq üçün diasporanın da roluna istifadə etmək lazım ki, təbii ki, bu sahədə bir ciddi bir koordinasiya olunmalıdır. Təbii ki, xaricdəki Azərbaycan media qurumları daim mərkəzləşmiş bir formada öz siyasətini qurmalıdır. Bu baxımdan həm İntiraz, həm də digər Azərbaycanla bağlı qurumların olmasını və onların inkişaf etməsini, onlara dəstək olmasını biz çox istəyirdik. Və hesab edirəm ki, Azərbaycan Respublikası da bu məsələyə diqqət yetirməlidir, müvafiq qurumlarda lazım olan dəstəyi verməlidir. Bilirsiniz ki, Moskva şəhəri keçmiş SSR-nin paytaxtı idi, indi də Rusiya Federasiyasının paytaxtıdır və çox böyük bir megapolisdir. Və orada çoxlu miqdarda Azərbaycanlı yaşayır və həmin yerdə Azərbaycanın bir kabel şəbəkəsinin, televiziyasının olması çox sevindiricidir. Təbii ki, orada yaşayan çoxsaylı Azərbaycanlıların maraqları,
onların baxmaq istədikləri verilişlər, proqramlarla bağlı intiraz üzərinə düşən işi görür. Və həm də bildiyimə görə özü də Azərbaycandan da həddindən artıq verilişlər verir və o tələbatı ödəmək baxımından intirazın fəaliyyətini biz qənaətbəxş sayırıq. Hesab edirəm ki, bu normal bir televiziyadır.